Moskvada 11 ayın sultanı Ramazan ayı həmyerlənmiş tərəfindən yüksək səviyyədə qeyd olunur. Demək olar ki, hər gün Rusiya Federasiyasında fəaliyyət göstərən Azərbaycan təşkilatları adından mömürlər üçün iftar süfrələri təşkil olunur, bu ayın üstünlükləri qeyd edilir. Rusiyada fəaliyyət göstərən Azərbaycan Mədəniyyətinin İnkişaf və İntibab Fondu tərəfindən şəhər restoranlarının birində iftar süfrəsi təşkil edildi. Rusiyada tanınmış ruhanilərin iştirakı ilə baş tutan tədbir Qurani Kərimin səslənməsi ilə başladı. Ağa Rəşid Talıblı fonda təşəkkür edərək Ramazan ayının fəzilətlərindən danışdı. Orucun insana həm cismən, həm də ruhən xeyrini qeyd etdi. Moskvada gün ərzində 21 saata yaxın mömürlərin oruc tutduğunu qeyd edən ilahiyyatçı çətinliyin hiss olunmadığını vurguladı. İlahiyyatçı Mahir Həziyev Azərbaycanda Ramazan ayına olan münasibəti qeyd etdi. Dövlət səviyyəsində bayramların qeyd olunduğunu bildirdi. Digər çıxışçılar da Ramazan ayının fəzilətlərini qeyd etdilər. Bu ayın bağışlanan ay olduğunu və insanları təmizliyə, günahlardan uzaq olmağa çağırdığını qeyd etdilər. Azan verildi, qonaqlar iftar süfrəsinin təamlarından daddı. Tədbir cəmaat namazı qılındıqdan sonra sona yetdi. İqbal Rüstəmov, Nazlı Məmmədova, İnteras, Moskva.